ABŞ, Böyük Britaniya və Fransanın İsrailin hərəkətləri ilə bağlı hərəkətsizliyi İranın ona hücumuna səbəb olub. Bunu İran Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Nasir Kənani keçirdiyi brifinqdə deyib. İran İslam Respublikasının İsrailə hücumu ilə bağlı bizimlə hər hansı digər tərəf arasında əvvəlcədən razılaşdırma olmayıb. Əgər beynəlxalq ictimaiyyət və Təhlükəsizlik Şurası son illərdə İsrailin təcavüzkar hərəkətlərinə cavab versəydi, indi bu rejimdən belə cəsarətli hərəkətlər görməzdik. Biz bu addımı çəkindirmə çərçivəsində həyata keçirdik. Əgər İsrail tərəfindən başqa addımlar atılarsa, bizim hərəkətlərimiz daha ciddi olacaq. Bizim İsrailin bütün tərəfdarlarına tövsiyəmiz odur ki, İranın məsuliyyətli və mütənasib hərəkətinin dəyərini bilsinlər. İranla bağlı nalayıq sözlər seçmək əvəzinə, qəsibkar rejimi ölçülməz nəticələrə səbəb olacaq növbəti pis əməllərdən xəbərdar etməlidirlər. İran başan və